Aydındır, hər halda ailəmin həyat yoldaşı bizi eşidirsə, indi boşanmaq üçün bilmirəm niyə o tərəfdə istəmir. Bəlkə barışmaq istəyir ay ailəm. Bəlkə barışasan. Həyatı boyu. Niyə həyatı boyu? Bəs, ay uşaqlar. Niyə istəmirsən ki? İstəmirəm də. Əgər o barışmaq istəyirsə də, mən onu bağışlayaram. Belə bu şərtlə bağışlayaram. Gəlib məsəl üçün qarşıma gəlib desə ki, sən məni bağışlayırsan, mən bağışlayıram. Onu bağışlayıram. Ondan bir söz xəbər alacaq. Sən özün özünü bağışlayırsan, yoxsa yox. O da necə, hə? Necə bağışlayacaq? Necə bağışlayacaq? Sualıma cavab edəm. Niyə, nə böyük səhv eləyib bə? Böyük səhv eləməyib. 7 il mən tək tənha, 4 divar arasında qoyub gedən insana mən necə bağışlayayım? Tərk edib, qanası evinə gedib. Cəhd eləyibmi barışmağa o tərəf? Cəhd eləməni eləyib. Burası bir dənə söz deyim də sizə. Biri var, insan insan olsun. Bir də var ki, insan egoist. Gəl ki, mən kişiyəm. Həyatı boyu kiminsə qarşısında özümü alçaltmaram. Mən bir dənə Allahın qarşısında diş çökmüşəm. Kiminsə qarşısında diş çökməyə özümə rəva bilmərəm. Namaz qılmışam? Namaz qılmışam, bəli, ibadət eləmişəm. 8 il ibadət eləmişəm. Ondan sonra... Nə oldu sonra? Nəysə, Allah kesin günahımdan, Allah günahları bağışlayandır. İndi oldu belə, namaz tərk elədim mən. Tərk elədim. Bəli. İndi Allah'a şükürlər olsun, indi başqa bir namazım qılacaq. İnşallah qılmaq fikrin var mı? Bəli. Allah qursun. Aydındır. Mən bir yaxları bir sözün aydınlıq gətirəm. Tamaşaçılar onu göydə tutmuş olarlar. Dedin ki, bizdə yalnız bir dəfə rəsmi nikaha girmək olar. Bizdə 10 dəfədə, amma bu biri ilə boşan, sonra get 2 aydan sonra, 5 gündən sonra kimlə istəyirsən, yenə nikaha gir. Amma rəsmi olaraq boşanma faktı baş tutmadan başqa bir nikaha daxil olmaq olmaz. Alim bəy, insanı incidən odur ki, siz hələ boşanmadığınız və 5 uşağınızın anasının xatirələri ilə, ağrıları ilə, sizi bu qədər qırıq tökmüş hər hansı bir hərəkəti ilə hələ bir üzdəşməmiş, siz artıq evlənmə fikrinə düşmüşsünüz. Evlənmə verilişinə çıxmışdır. 7 il də ayrılıb var. 7 il də ayrılıb var. Yox, amma rəsmi boşanma olmadan... Bax, Elmir bəy də buradadır. Bax, bir psixoloji yanaşma eləyək. Elmir bəy, adam boşanmadan çıxır ATV kanalında, evlənmək istəyir və bir saniyə Rövşayna adında bir xanım gəlir, onunla alınmır, nə isə başlayır axtarmağa və indi də öz halalca arvadının adını çəkmir. Nə qədər deyirik, deyir, çəkməyəcəm, çünki onu silb atmışam. Bu mümkündürmü psixologiyada? Ümumiyyətlə, mənim üçün maraqlıdır ki, o insan nə təqdim eləyir evlənəcəyi, o tıq-tıq xanım belə deyir, əgər acıqlandırsam sən nə ilə deyərsən. Yəni, insan ailə quranda öz avantaj və dezavantajlarını təqdim eləyir ki, belə də o salaram dişlərimə, deyir orada canavar. Yəni, mənim mənfi cəhətlərim budur. Müsbət tərəflərim budur. Mənim üçün maraqlıdır ki, o gələn insana, Rövşayna adlı vətəndaşa nə təqdim edirdi? Yəni, hansı iş, hansı sənət, hansı sevgi, hansı həyat? Ondan alınmadı. Nəyvəd edirdi, nəyvəd edirdi? Zar müəllimin verilişində olmuşam mən. Baxşəliyəm Zarun, bizimlə sən verilişində. Sadəcə olaraq evlənmək. Bildimək, siz evlənəcəyiniz insana nə təqdim edirsiniz? Talib çıxmışdım o xanıma. Xanımı da buradan salamlayıram, təşəkkür edirəm ki, yəni o xanım orada verilişə çıxmışdı, o xanım vasitəsində. Ay yoldaş, siz o qadına nə təqdim edirsiniz, nə təklif edirsiniz? Ayrılmışam, ondan elə bu dəqiqə münasibətim yoxdur. Nə təklif edirsiniz, nə təklif edirsiniz o evlənəcəyiniz insanlara deyin, bəlkə elə bu dəqiqə insanlar Fransa'da belə bir gələcəkdir. Bax, 4 nəvəsi var, Elmir bəy, 4 nəvəsi var, vermə olur mu o yaşı? O nə dəxli var ki? Baba canı malcı. Neçə yaşı var ki belə götürəndə? 48 yaşın içində. Mənim yaşım sizdən çox deyib bəlkə də. Yəni, az qalısı bir yerdə olaq. Bir-iki yaş o yana bu yana da belə deyim. Məsələ onda deyil. Məsələ ondadır ki, ailə quracağınız insana... Sizdə yaş 57 deyil. İnşallah. Ailə quracağınız insana hansı evi, hansı maşını, hansı həyatı, hansı komfortu təqdim edirsiniz? Yəni, nə dedin ki, sənini cəlb elədi də o? Bəli. Əkbər bəy, üzr istəyəm, deyirsiniz ki, ailə quracağınız insana nə təklif edirsiniz? Şərt o deyil ki, mən ailə qurduğum insana maşın alın verim. Hə,
Hər şey varla, pulla, mənəvi cəhətlə hesab almaq siz lazımdır. Siz Aşıq Pəri məclisinə dəvət eləmirsiniz o insanı ki, mənəviyyatınızda, öz də belə deyim də, şair olsanız deyirəm ona şeir yazasınız, yazışı olsanız deyirəm roman həsr eləyəcəksiniz. Bu arada, məsələn, bəzi kişilərin dilinə düşüb, mənim özüm elə hədiyyəyim, xeyr əzizim, kişi nəinki insan, insan hamı bilsin, primatlar fəsiləsinə aiddir. Hətta bütün sürünənlər, suda burada yaşayanlar, reptililər, bunlar hamısı dişi fərdə həyat təqdim eləyir. Dişilər, məsələn, marallarda niyə görə ən iri buynuzlu maralı seçir? Çünki o buynuzu ilə başqaların qovacaq və ən yaxşı otlaq bunun ailəsinə qalacaq. Canavarları buynuzu ilə qovacaq. Niyə şirlərdə ən belə güclü, nərildiyəni seçir? Yəni, insanlarda da qadın bir kişini seçmək üçün o kişi ilə mən başa düşərim, bura böyük teatrın və yaxud da Mariinski teatrın balet səhnəsi deyil, insan desin, elə mən qəşək balerinəm, mən özümü təqdim eləm. Xeyr, hər bir kişi ailə quracağı qadına təqdim eləməlidir ki, mən sənə nə həyat təqdim eləyirəm, mən kiməm, səni nə ilə təmin eləyə bilərəm. Əlbəttə ki, həyat mənəviyyatla paralel, həm də maddiyyatdır. Məsələn, bu insan 48 yaşınız var, 48 yaşdan sonra həyat başlayır hələ. Sabah sizin uşağınız olsa, onun ən azı bezlərini ala biləcəksizmi, onun bağça pulunu ödəyə biləcəksizmi, məktəb pulu, hələ o qadının özünün xərcini, yeməyini, o mənada. Söhbət ondan getmir, demirəm, sizin yoxdur, bəlkə də hamıdan çox varınızdır. Çəkilişlərdə bəzən görürsünüz ki, çox sadə görsənən insanların ən varlı həyatı var. Mən də onu deyirəm ki, qadınla kişi münasibət quranda birinci növbədə daxillə zahirin bir paraleli olmalıdır. Kişi qadına hansı həyatı vəd elədiyini təqdim eləməlidir, onu göstərməlidir. Qadın zahiri görkəmi ilə kişini ofsunlayə bilər. Kişi isə mütləq onu necə bir həyatla təmin eləyəcək, onu təqdim eləməlidir. İlmür müəllim, müəyyən şeylərdə razıyam, o müəyyən şeylərdə də razı deyiləm. Hansılarda? Məsələn, qadınlar üçün təkcə deyil, onun təminatı hər qadın üçün demirəm. Əksər qadınlar, məsələn, Alim bəy birindən ağzı yanıb, ikincisi hesab edir ki, daha yaxşısını seçibdir. Bu kişinin ki, qüruru, şəxsiyyəti yoxdursa, onun varı mülkü də heç nədir. Bu bir. İkincisi, o qürur və şəxsiyyət də onun əmlakı ilə uyğun gəlməlidir. O qadının ac yalavac evdə saxlayacaqsınız, indi gəlir Yelmir bəy deyənə. Və o gedib qonşulardan bir qusob çörək alacaqsa da, burada sizin qürurunuzun şübəx dedisə, mənim qürurum yol verməz, mən gedim ondan üzr istəyim. Yəni, maddiyyəti Elmir müəllim sonunda gətirib ona bağlayır ki, sizin qürurunuzu da, şəxsiyyətinizi də yüksəkdə tutan sizin zəhmətlə əldə etdiyiniz çörəkdir. Onu soruşur ki, o varmı bu xanım belə sizə alidə oldu? Və siz deyirsiniz ki, mən özüm bəsəm. Mən özüm genə deyirəm, mən özüm bəsəm. Ailə qurduğum qadınla, o məni başa düşəcəksə də, başımın tacıdır. Qardaş, iki gün orada tapdığın qadın nə bilirsən səni başa düşəcək? Yox, iki gün yox. Rövkanənə bu dəqiqə münasibətim yoxdur mənim. Sadəcə olaraq, mən buraya gəlmişəm ki, xanım, boşanım. Təzdən ailə qurum mən. Yaxşı, getdiyin yerdə niyə boşamadılar sizi? Orada evlənməyə getmişdi. Aydındır. Yaxşı, mən başlaşam, bu insan vəl boşanmağın həll eləyər, sonra evlənməyin. Siz niyə hər şeyi tərsini eləmişsiniz? Birinci boşanmaq üçün duracaq. Maraqlıdır ki, müəllim Rövşani ilə ailə həyatı qurmaq istədi. Onlar da dalınmadı. Sonra növbəti bir xanımla istəyirsiniz, düzdə ailə həyatı qurmağa. Nə idi səbəb ki, Rövşani xanımla da münasibətlərimiz alınmadı? Nə hansı qalaba problem ortaya çıxdı? Münasibət alınmadı deyəndə, ücürsəm, verilişə çıxanlar... Sevgi münasibətlərindən deyirəm, o dərin qatara getmirəm, buyurun. Verilişdə tam başqa reaksiya verir, real həyatda tam başqa reaksiya verir. Yəni, aktrisa kimi rol oynuyordu? Aktrisa kimi, bəli, rol oynuyordu orada. Yəni, sizin özünüz rol oynuyordunuz, yoxsa canlı obrazdaydınız? Yox, canlı obraz, mən həqiqətən... Ailə qurmağa getmişdim orada. Alim, aydındır. Yaxşı, o keçdi. Xanımı sonuncu dəfə nə zaman görmüsən rəsmi nikahda olduğun xanımı? Sonuncu dəfə görmüşəm. Gəl bir reklamlara çıxaq. Reklamlara çıxaq, xəbərim olacaq.